Qonşu ölkələrdə yayılan koronavirus artıq Bakı sakinlərini də təşvişə salıb. Koronavirus yayıldı hər yana. Təhlükəli ölümcül xəstəlik. Çatmamış hələ Azərbaycana. Qazandı işbazlar üstəlik. Apteklərdə alınmayan maskalar birdən-birə necə dəyərə mindi? Gizlədirlər xalqdan alçaqlar. Allahım, bu nə cür dəhşətdir? Bu xəstəlik çoxuna pul qazandırdı. 10 qəpiyi malın 1 manata satdı. Daxildə qazanc üzdə koronavirusdur. Yenə də qazan axı işbazlardır. Biz özümüzə düşmənik Allah. Əyağın qazırlar bir-birlərinin. Əgər bir olsaydı bu millət valla kökün kəsərdi çoxdan düşmənin. Hökumət əlindən gələni edir. İşbazlar bundan istifadə edir. Pensiya bir balaca qalxan kimi dükanda o dəqiqə qiymət dəyişir. Yeganə bizdədir bu cür nə şeylər. Əziyyət çəkir bundan kasıb. İşbazlar çirkin metod düşünür. Köhnə mallara təzə tarix yazıb. Müsəlmançılıq daha itib dünyada. Yoxsa insançılıq ölüb görəsən. Belə şeylər azdır xristiyanlarda. Təkcə bu bizdədir deyin biləsən. Virusla mübarizə aparan vaxtda bir-birlərini yenə aldadırlar. Deyirlər, yoxdur spirtlə maska, gizli yolla ölkədən çıxarılır. Koroğludur, əcəmidir, 20 yanvar və s. Bakının müxtəlif yerlərində. Girib apteklərin hansını soruşur, maska yoxdur. Niyə yoxdur, səbəb nədir yoxdur? Bu koronavirus dünyaya yayılıb, ya heç yerdə maskında olmalıdır, cəmaat istifadə eləməli deyil. İnsanların heç tələbat eləmədiyi 5 qəpili maska indi Azərbaycanda qıtlıqdır, heç yerdə satılmır. Tamah nəfis nə güclü şeymiş. Şeytanın fitnəsinə uyan adamların damarlarında axan qan kimiymiş. Milləti aldadıb, rüşvət alanları. Bəsti gəlin insan olaqın. Çirkin işlərdən əl çəkək. Bir-birimizə qayaq olağın. Rüşvətin bir dəfəlik kökün kəsək. Rüşvətin bir dəfəlik kökün kəsək.